Əməkdar artist Hünzalı Əliyeva müalicəsi üçün Rufo Gəncinski ləqəbli qanuni oğru Ülfət Tağıyevin ona 10 min dollar göndərməsi haqqında yayılan xəbərlərə münasibət bildirib. Tünzali Əliyevə saytımıza açıqlamasında onunla birbaşa əlaqə saxlamadığını deyib. Sadəcə bu haqda məlumat veriblər. Hələ pul köçürülməyib. İnşallah pulu yükləyər. 13 min yığılıb. 35 min manat lazımdır. Qeyd edək ki, Tünzali Əliyeva xərçəng xəstəliyindən əziyyət çəkir. O müalicəsi üçün sosial şəbəkə vasitəsilə xalqdan dəstək istəyir. Kanalımıza abunə olmağı və videoları bəyənməyi unutmayın.